Xəbər verdiyimiz kimi Sabirabad Gənclər İdman İdarəsinin keçmiş baş əməkdaşı Rauf Əsədov intihar edib. Biqaz xəbər verir ki, müğənni, bəstəkar Murad Arif 31 yaşlı Rauf Əsədovun ölümündən yazıb. O, bu barədə Facebook sosial şəbəkəsində paylaşım edərək təəssüf hisslərini bildirib. Sabirabadda bir cavan ata mənim oğlum mahnımın sözlərini öz oğlu üçün yazaraq intihar edib. İçim darmadağın, kaş ki elə o mahnıdakı varlığım belə yaşamağa bəsdir mənə cümləsindən güc alaydı. Allah rəhmət eləsin, deyə o qeyd edib. Qeyd edək ki, intihar edən Rauf Əsədov hadisədən bir həftə əvvəl işdən çıxıb.